Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilərimiz. Bugün Xırdalanda belə bir 3 otaqlı həyət evi çəkib təqdim edirəm sizə. Hal-hazırda evin çöldən görünüşünü çəkirəm, belə bir görünüşü var. Kürsülü evdir, yerdən hazır 4-5 daş hündürdə inşa olunur. Kombisi çəkilib, hal-hazırda evdə yaşayış da var. 3 otaqlı da münasib qiymətə satılır. Yerləşdiyi yer Xırdalanda AK Partın arxasındadır. Burada yerləşir evimizin mətbəxi. Mətbəx mövzuyu da gördüyünüz kimi yığılır. Yəni burada yerləşir evimizin qonaq otağı. Ev tam təmirlidir, bircə aboy qalır. Aboy da alıcı zövqünə uyğun alıb qura bilər. Burada evimizin qonaq otağı. Burada yerləşir evimizin ikinci otağı. Gördüyünüz üçün radiatorla quraşdırılır. Burada isə evimizin üçüncü otağı. Bir daha təkrar edirəm. Xırdalanda yerləşir AK Partın arxasında. Üç otaqdan ibarət qiyməti 33.500 manatdır. Real hazırda indirim olunacaq. Burada isə yerləşir evimizin sanitar qovşağı. Satışda başqa evlərimiz də var, zəng edib əlaqə saxlaya bilərsiniz. Yeni videolarımızı izləmək üçün kanalımıza abunə olmağı unutmayın. Hələlik bu qədər.